Xalq artisti Sabir Əliyev koronavirus infeksiyasına yoluxub. Biqaz xəbər verir ki, xanəndənin səhhəti bu günlərdə daha da ağırlaşıb. Ailəsi bildirib ki, Sabir Əliyev hazırda Kürdaxanı qəsəbəsində xəstəxanalardan birinə yerləşdirilib. Onlar müalicənin yaxşı aparılmadığından xanəndənin səhhətinin daha da pisləşdiyini deyiblər. Lazımı qurumlardan Sabir Əliyevin daha yaxşı xəstəxanaya yerləşdirilməsinə kömək edilməsini xahiş edirik, deyə ifaçının yaxınları bildirib.